Dedi ki, İslamın əvvəlləri uşaqlar mənim balaca-balaca müşriklərin uşaqlarıdır. Öyrədirlər böylə, basıb, daşa basın bunu Peyğəmbəri. Oğlu daş vururlar, qanı içində fikirləşirdim, əgər bunların qabağından qaçın, Peyğəmbəri olmaz da bu uşaqların qabağından qaçın. Diyanın qanı içində. Neyini? Bir rivayətə görə orada Peyğəmbərə neyinə döndü? Bir ses gəldi, Cəbrail Məlik vurdu bir-birinə qələtlərdi, Nadi Əli, Əli idi sanır. Salavat. Allahümə səlli ələ Muhammed və Ali Muhammed. Allah saxlasın, onu fikirləşirəm, ne danışır? Açdı məzum mövzuda. Peyğəmbərə de ki, Əliyini sanır. Peyğəmbər Əliyini sanırır, sən mən kəlli verək, şübələk, var gücəmsin. Qalı kəhvül vəra Resulallah, Seyyidül Ənbiya, Həbib-i İlah, Ümməti, Zeyyunu, Zeyyunu, Məcalisəkum, Bimədihin, Əliyyum Vəliyullah. O ki, kəhvül vəradır, sığınan bir mağaradır, insanlar sığınırlar, bu Peyğəmbərdir. Belə buyurdu, öz məclislərinizi ziynətləndirin, Ələl Əksəlamın Mədhinə. Gəl, bir dənə qısa hədisdir, bəlkə də eşitmirsən, aza yerir. Bayağı Hacı İlhamdən işarədir ki, dərvişlər oxuyanda deyərlər, ya Əmir Əl-Mömini, gəl sən, durmusan məzum şeyə, sən bu xəddinlə getirəm. Ey dil mənaldi bir əsədullah taət əst. Ey ürək, Ələl Əsəlamın məti ibadət. Hələ bir günə ibadət edirsən, ondan danışırsan, ibadət yazır. Məhli Əli və Ağlıq-ı Əli şənidən ibadət əsdir. Eşidmək deyib, sən ki, qulaq asırsan, eşidirsən, biz danışırıq, sən eşidirsən. Eşidən üçün də ibadətdir, danışan üçün də eşidən üçün. Qulaq asan üçün daha çox ibadətdir. Özür deyim, Məhli Əsədullah taətəsə, Allahın şiiri. Sən şir hamımızı bilirik ki, yırtıcıdır. Şir, vəhşi bu da, hələ də ölmür. Sən indi şirdə qabiliyyətə bax. Şirin mərifətinə bax. Allahın birinci imamı Şirin adı nədir? Şir-i Xuda. Bu yırtıcıda nə var? Bələnçinə Həzrət Əlinin adı gəlib yapışır onun adına. Oğlum, bu yırtıcı gəlib qabiliyyətinə bax yırtıcının. Gəlib imam onunla məşhurlaşır ki, Şir-i Xuda Allahın şir. 10 dənə şirdə xasiyyət var. Bu xasiyyətlər Həzrət Əlinə götürür onu qaldırıb əmrini. Eləyim onu Allah işin. Birinci, şir, oğun üstünə gəl, şir, xuda əzrət əlibdir ki, oğun üstünə dünə geçsə, görsə ki, oğun balası var, heyvandır balası var, onu acı, deyməyəcək ona, balası var olmaz. Bir, ondan ən müsbət xüsusiyyət. Şir görsə ki, oğun üstünə gedib az ki, heyvan çılqabağına xəstədir. Deyməyəcək ona, olmaz xəstədir. Şir geçsə oğun üstünə, görsə ki, qabağına çıxan heyvan zəifdir, şikəzdir, deyməyəcək ona ki, olmaz şikəzdir. Şir acımasa, ox çıxsa havanı yırtıcıdır, acdır, şir yox deyvandır, oğunda şir yox, ceylan yürüdür, yırtıcıdır, dağıtsın onu. Bəzi heyvanlar var, yırtıcını dağıdırlar, yemir də, vəhşim, yox. Şir əgər acımıysa, o deyməyəcək ona, oğa deyməyəcək, çıxmıyor. Acı yəndə gedir oğlun dalıysa. Şir oğunu idi, o belə dözüm idi, qalanı ki qaldı ki qabağından onu bastırıb gizlətməz. Məsələn, türkün mən öz gözümlə görmüşəm, türkün yeməyi yiyibiz ki yiyir, yerdə qabağını ne keçir, əlinə qazıyı bastırır. Öz yüz, şir eləməz. Şir yedi qabağından ne qaldı ki, bizdə yazıyız. Efsana gedir. Biri də budur ki, şir ondanadır ya, indi mən nesəsi yadımdadır, madir. Şir ov eləsə, yeməz, ailəsi üçün götürər. Təqdim edər ailəsinə, babalarına, öz ailəsinə. Burada əxlaq var, ailən üçün ruzu götürür. Ailəsi başlayandan sonra babaları yeməyə, sonra qoşulur. Sonra qoşulur. Bax, bu mərdanə xüsusiyyətlərdir ki, gəlib Həzrət Ədəl Əleyhisselamı da alır. Həzrət Əlinlə olan bu müsbət xüsusiyyətlər bərabərdir. Hamısı Həzrət Əlində var. Bak, heyvan qabiliyyətə bax, heyvanda yəyə gəldik, gör, nə dərəcə tapdır, tapdır. Ona əsəlullah Allahın şiiri deyirlər mənə.
Buğdan ve zikri Heydar-ı Kerrar geç nefes. Kurban Suzan. Bizim senemiz biraz başı çok danışır. Bir an böyle kulağa versin. Aleyhisselamın bir an nedir? Anı vahid. Kulağa versin onun şerrine. Buğdan ve zikri Heydar-ı Kerrar geç nefes. Bir nefes. Der beraber sen saltanatır. 100 ilin ibadetine beraber durar. Yani bir 100 il ibadet yani saltanatırsın. Bu eşli. Bir nefer geldi, koy bunu da atmasın diye. Bir nefer geldi Peygamber Aleyhisselam'ın yanına dedi, ya Resulallah, yaxşı hurma ağaclarım var, mənə hurma tumuvayla aparım əkin. Sənin verdiğin hurma ağaclarıma yadigar öz bağımda. Peygamber baktı, Allah da bildirdi Peygamber'e ki, vermə buna hurma tumularını. Bildir ona ki, ömrümün kurtarmağına 3 saat alır. Eş, bilmirsən, Allah mənə bildirir, 3 saatdan sonra sən dünyayı değiştirsin. Hurma kebilməzsən baktın. Ancak sana məsləhət verə bilərəm bu 3 saati. Dedi, diginə bəqinə məsləhət. Dedi, 3 saat, bir adam qala ki, ömrünü, bilə ki, ömrünü tamamı 3 saatdan. Ne hala düşer adam 3 saatdan söyləyəcək. Dedi, məsləhət sənə verə bilərəm ki, onun 1 saatini mən sənə, 1 saatini Peygamber, bunlar hamısı ibrət düşmək, 1 saatini sənə sun, ahirətin, qiyamətin ölümündən danışa bilərəm. Vahiməsindən, qorxusundan, qiyamətindən. Danışdı, 1 saat. Mühim şey oldu, bak kıyamet oldu mühim şey, niyat. Ki bir saat kulağında sana malumat veririm. Şimdi 3 saatten sonra uyanı getirsin bu dünyada. Kıyametin oğlundan haberin olsun ki en çetin şey budur. Kaldı 2 saat, 2 saat da çattı özü öbe de. Öbe gidenece 2 saat olacak. Baktım da tamam, Ezrail canım alacak. Peygamber Aleyhisselam bir saati danıştı. İndi ayrılıp Peygamberden de hurmatı burada vermedi. Şöyle 2 saatten sonra ölüseydi. Ayrıl səhər gəlmişdi Peyğəmbərin yanına, sübh namazından sonra. Yolda kimə rast gəlsə, Həzrət Səlmana. Müsəlmanlar da tanıyırlar bir-birini, salam, ələk, salam. Hətta Həzrət Səlmanın yanında Əbazər də var idi. İkisi bu kişi nə qədər, Həzrət Səlmanın, mən ona mömin axtarıram ki, nə yaxşı rast gəldin. Bizə mən ona mömin axtarıram, biraz ələk, salamın, mətimdən danışın onun için. Yaxşı gəlmişsən, bu indi görək, düşün ki, ona mənim vaxtım az vaxtı. Bunlar məlumatı vermir. Bu, Həzrət Səlman qızışsa, Həzrət Əldən danışmıyor, 5 saat danışır. Buna deyir, bəs sənə vaxtı var, artık 2 saat qalır. Öləcəsin. Bu, Ələləyhisselamın adını eşidən kimi dedi, qurban olum. Ağam Əmir Əl-Möminlə, danış, nə görür, istəyir, danır. Özündə dedi, canan, sən də vaxtım, 2 saat tamam ola, öləcəm burada da. Da, onlara demedi məsələni, dedi. Həzrət Səlman qızışdı. Ya Ali, hər hüsnü kim var səndə, Leyladan gözəlləri, Səlman ola, Ali ola. Başladı ya, deməyə, bu deyir ləzzətlə, bu həmin söz düşdü yazməyə, şənidən ibadət əs. O qulaq asılməyə, ləzzətlə, mənə məhəbbətlə, imanla, təhbir almayə, ibadət düz. Allah yandı, ondan qiymətli şey yoxdur. O qədər vəzit elədi, Həzrət Səlman o qədər qızışdı ki, 3 saat keçdi, 2 saat da keçdi, 4 gün artı oldu, azan verildi, 5 saat da keçdi. Bu kişiye hiç olmadı. Götürer namazın vaxtıdır, getirer meçhide. Girdiler, namaz kıldılar, Peygamber Sıvan Minber'e erişende. Bu, dedi, ya Resulallah, bana hurmatımı vermedin ki 3 saat kalır. Azı 5-6 saat, 5-6 saat geçirmişsin. Mene her salamat var mı? Haber Allah tarafı Cebrail nazım oldu. Peygamber'e bildirildi ki, bu ki senden ayrılandan sonra Hazret Selman'a rast gelip, o kadar şövzeyle kulağa asıp ki, Aleyhisselam'ın metri ki deyilir ki, Aleyhisselam hakkında, o kadar şövzeyle kulağa, onun böyle lezzetle kulağa asmaya Allah'ın hoşuna gelir. Allah'ın hoşuna gelir, onun böyle lezzetle kulağa asmayı. Ona göre de, Allah onun 3 saat ömrünün her saatini 10 ile alabilir, 30 yılın ömrü alabilir. Bu ne zaman? Allah, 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 ya Resulallah, bu xəbəri ver o kişiyə. Ki bilsin ki, ne için qalıb salamlıq. Bu da xəbəri verəndən sonra da baxır. Necə terimdə 30 il var, Peygamber belə elə. Haydi, akşam gələrsəm, qurmacım aparmaya. Allah subhanahu wa ta'ala, bu həzil hamam oldu bu şeylər hamısı. Allah subhanahu wa ta'ala, bu bayramı hamımızı mübarək olsun.